Kulaq asın cəmaət, mən danışım rəvayət. Öz həyatımla bağlı və olduqca maraqlı. Söhbət edim sizlərə, kulaq asın bu sözlərə. Bir gün maşın sürürdüm, reski güzgüdə gördüm. Dalımcan polis gəlir, özlə yaman pis gəlir. İşim düşdü vay vaya, zəng elədim daydaya. Dedim ayəmi ayamca, qay gəlir arxanca. Yar məni tərk elədi, sevmirəm söylədi. Bu məhəbbət çətindir, ürək neynəsin indi. Bir xeyli zaman oldu, halım çox yaman oldu. Gəldi yanıma dostum, dedi necədir bu kostüm. Onu əynimə geyindim, bir iki saat deyindim. Dəfin mərasimiydi, qəbrə gedən kim idi. O vəfasızdan sonra düşməmə üçün tora. Dəmri isti isti döy, çörək ver çörəkçiyə. Həyat yaman təlsətə, ay məndə bir dəfə. Ey saat zamandı, güzgünəri bəlandı. Yalandan deyil əsla, tanidir həmişə dünya. Saat keçir zamandı, saat olan dəandı. Ürəkdə neynəsin bəs, ay bu da məndə kəlməz.